Əziz dostlar, hörmətli kollegalar, yaxın günlərdə bizi Azərbaycan stomatologiya aləmində özünə məxsus yeri olan implantologların 7-ci beynəlxalq Xəzər konfransı gözləyir. Bilirəm ki, hər biriniz bu konfransa xüsusi önəm verib burada iştirak edirsiniz. Çünki bu konfrans sizlərin də bildiyi kimi çox böyük ənənəsi olan bir konfransdır. 2005-ci ildən üzü bəri hər 2 ildə bir dəfə baş tutan bu konfrans Azərbaycan stomatologiyasında bir addım da olsa hər zaman inkişafa səbəb olur. Təşkilat komitəsi bütün bunları bilərək və sizlərin də bu konfransdan gözləntilərini nəzərə alaraq çox gözəl bir elmi proqram hazırlayıb və bu proqrama dünyanın tanınmış alimləri dəvət olunub. Siz bunları görəcəksiniz, dinləyəcəksiniz və sevə-sevə bir şeylər öyrənəcəksiniz təbii ki. Əvvəlcədən fərqli olaraq bu il düşünüb konfransın birinci başlanğıc gününü gənclərə həsr etdik və gənclərə yol açdıq. Onlara bir estafet olsun deyə, bir iz buraxsın deyə və bir özlərini sınasınlar deyə yarım gün ayırdıq və bilirəm ki, gəncləri də sevə-sevə dinləyəcəksiniz, onlara dəstək olacaqsınız. Konfransın gedişində siz cərrahi və ortopedik implantoloji problemlərlə çox yaxından tanış olacaq, məruzələr dinləyəcək, avtorlarla üz-üzə söhbətlər edəcək, suallarınızı verib canlı-canlı cavablarınızı alacaqsınız. Konfrans önü kurslarımız var və bunların da diqqətinizi çəkmək istəyirəm. Bu konfrans önü kurslarda kiçik qruplar şəklində müəlliflərdən birbaşa çox yaxın təmasda olaraq yenə də ürəyiniz istəyən bir şeyləri müzakirə etmək şansı qazanacaqsınız. Təbii ki, burada bu konfranslarda çox gözəl ünsiyyətlər yaranır, dostluq münasibətləri qurulur və biz bildiyiniz kimi çox işləyirik, çalışırıq, dostları az görürük. Amma bu konfrans bizə bütün dostlarımızla görüşmə şansı verir. Çox gözəl bir qala partimiz var. İndiyə qədər olanlardan çox fərqli, çox inanılmaz dərəcədə maraqlı bir qala parti düşünmüşük və bunu yalnız gələnlər görəcək və biləcək. Çox istərdim ki, bütün dostları bir arada görək. Bu bizim üçün Azərbaycan stomatologiyasında bir bayrama çevrilir, doğrudan da hər zaman. Və bu bayramda sizləri gözləyirəm. Bu konfransda əl-ələ tutub, birlikdə böyüyək, birlikdə inkişaf eləyək. Hamınız dəvətlisiniz bu konfransa, əziz dostlar.